Ermənistanın keçmiş prezidenti hazırda seçkilərə Ermənistan bloku ilə qatılan Robert Köçəryan seçicilərinə ağlasığmaz və revanşist vədlər verməkdə davam edir. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Köçəryan Hadrutu yenidən qaytaracağına böyük ölçüdə ümid etdiyini bildirib. Dilicanda seçicilərlə görüşdə Köçəryan iddia edib ki, Şuşanın da qaytacağına qismən inanır. Onun argumenti isə belədir. Keçmiş və 1991-ci ildə Azərbaycan parlamentinin qərarı ilə ləğv edilən Dağlıq Qarabağ Muxtar Vilayətinin sərhəddinin bərpası ilə bu mümkündür. Köçəryan deyib ki, bu proses 2 il vaxt ala bilər. Start. Ancaq belə bir ciddi danışıqlar üçün müttəfiqlərlə əlaqələri bərpa etmək lazımdır. Bunun ardınca siz görəcəksiniz ki, bu məsələnin həlli mümkündür. Bu məsələni məndən yaxşı heç kim həll edə bilməz. Statın sonu.